Sahib müəllimə söz veririk. Bir iki kəlmə nəsihət eləsin bizə inşallah. Buyur Sahib müəllim. Bismillah, elhamdülillah, və salatu və salamu alə rasulillah, Rabbi şirahli sadri və yəssirli əmri və ahlul uqdətən min lisan yəfqahu qavli. Allahümma allimna mə yənfa'una və anfa'na bimə alləmtəna və zidnə ilmə. Əmmə bə'd. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Nadir müəllimə təşəkkür edən mənə söz verdiyi üçün və məclisin səbəbkarı olan bütün qardaşlara təşəkkür edən kəsilən qurbanların Allah tərəfindən qəbul edilməsini niyaz edirəm. Müsəlmanların bir araya toplanmasına səbəb olan, xeyrin yayılmasına vəsilə olan Allahın xatırlandığı bütün məclislər mübarək məclisdir. Və Allahdan istəyirəm ki, bu məclisdə bizi faydalandırsın. Bu məclisə dəvət olunan hər kəsi bu məclisdən xeyirlə ayrılmağa müvəffəq eləsin. Danışacağım mövzu isə xülasə nemətləri xatırlatmaq haqqındadır və ya nemətləri xatırlamaq. Lakin daha xüsusi olaraq danışmaq istədiyim məsələ isə bugün bir çox insanlar anı yaşamaq haqqında danışırlar. Görürsən, şəkil çəkdirir, deyir, anı yaşayıq. Və ya anı yaşamaq lazımdır, şəkil çəkdirir. Anı yaşamaq lazımdır, görürsən ki, diqqəti o andan yayındıran işlərlə məşğuldur. Əslində, anı yaşamaq məsələsi müsəlmanlarda başqa cürdür bu məfhum, qeyri-müsəlmanlarda başqa cürdür. Siz bu sözü günümüzdə tez-tez eşidə bilərsiniz. Restorana gedir yemək yeməyə, təkir paylaşır, deyir, anı yaşayırıq. Hansısa bir güşəyə gedir, dərhal selfie çəkməyə qarşısına məqsəd qoyur və deyir, anı yaşamaq. Bəzən görürsən, insan valideynlərindən qafil olur, özünə lazım olan işləri görmür. Həmin anda düşünür ki, anı yaşayacağı işləri görür və çəkir paylaşır. Yəni, hər şeyi çəkib paylaşmaq heç də anı yaşamaq deyil. Anı yaşamaq odur ki, sən vaxtıva qiymət verirsən. Anı yaşamaq odur ki, sən Allahın buyurduğu kimi yaşayırsan. Anı yaşamaq odur ki, sən gecəvi və gündüzüvü Allahın razı qaldığı şəkildə yaşayırsan. İbadətlərdə xuşu üzərində olursan. Necə ki, Allah Rasulü sallallahu aleyhi və səlləm belə halda idi. Anı yaşamaq odur ki, dostların olan yerdə dostlarınla məşğul olursan. Necə ki, Allahın Rasulü sallallahu aleyhi və səlləm belə edirdi. Anı yaşamaq odur ki, qonaqların olanda qonaqlarınla məşğul olursan, telefonla oynamırsan. Anı yaşamaq budur. Lakin buna bəzi misallar gəlin çəkək. Allahın Rasulü sallallahu aleyhi və səlləm səhabələrinə xütbə verir və xütbə verən əsnada gözü əlindəki üzüyünə sataşır və görür ki, onun fikrini yayındırır və əlindəki üzüyü çıxarır, atır. Deyir, nazratun iləyhə və nazratun iləykum. Deyir, gəh ona baxırdım, gəh sizə baxırdım. Fikrimi yayındırır. Və anı yaşamaq budur. Fikrini yönləndirir səhabələrinə, xütbəsinə və xütbəsindən yayındıran gümüş üzüyü çıxarır, atır. Anı yaşamaq budur. Anı yaşamaq Allahın Rəsulu sallallahu aleyhi və səlləm evdə namaz qıldığı xalçanın üzərindəki şəkil və ya naxış onun fikrini namazdan yayındırdığı üçün zövcəsinə deyir ki, bunu burdan götür, mənim namazdan fikrimi yayındırdı. Anı yaşamaq budur. İbadətdə huşu üzərində olmaq, insanlara vaxt ayırmaq, insanlara diqqət göstərmək, lazım olan işi lazım olan vaxtında yerinə yetirmək və hikmət sözünün mənası da budur. Qərbdən gələn fəlsəfələr insanları batil fikirlərə, batil düşüncələrə sövq eləyir. Əslində, bütün insanın yaşayacağı həyat tərzi necə olmalıdır, bunların hamısı İslamda gəlib. Lakin qərb bizə yeni bir düşüncə təqdim eləmək istəyir. Sanki müsəlmanlar necə yaşayacaqlarını bilmirlərmiş kimi bizə həyat düsturları, həyat qaydaları təqdim edirlər. Müxtəlif psixologiya kitablarında, müxtəlif təfəkkür, fəlsəfə kitablarında bizə, biz müsəlmanlara necə yaşayacaqlarını biləcəyimizi öyrətməyə çalışırlar. Və bunun içində də anı yaşamaq məsələsi. Əbəs yerə qeyd eləmədim. Allah Taala Qurani Kərimdə buyurur: "وَمَا بِكُم مِّن نِّعْمَةٍ فَمِنَ اللَّهِ" Sizə verilən bütün nemətlər Allah tərəfindəndir. Və
Başqa ayədə Allah təala buyurur ki, "Və in təuddu ni'matəllahi la tuhsuha." Əgər Allahın nemətlərini sayacaq olsanız, sayıb qurtara bilməzsiniz. Bizə verilmiş bu nemətlər bir araya cəm olunmağımız, qardaş olmağımız, qəlblərimizin bir olması, mehribancılıq, bunlar da Allahın bizə olan nemətlərindəndir. Allaha həmd olsun. Həmçinin anı yaşamaq məsələlərindən biri də insanın daim Allahı zikr etməsidir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, çalış ki, dilin daim Allahın zikri ilə islah qalsın. Allah Teala Quran-ı Kərimdə buyurur ki, Ya eyyuhəlləzina əmən udhurullaha zikran kətira. Ey iman gətirənlər, Allahı çoxlu-çoxlu zikr eləyin. Əsl anı yaşamaq həqiqətən də budur. Anı yaşamaq istəyirsənsə, Allaha həqiqi mənada qul ol, ona layiqincə ibadət elə, Rəbbini tanı və bu zaman sən həqiqi həyatı düzgün yaşayanlardan olacaqsan. Sənin qərbdən gələn batil nəzəriyyələrə ehtiyacın olmayacaq və onların təsirinə düşməyəcəksən. Həmçinin anı yaşamaq məsələlərindən biri də odur ki, insan bugünün işini sabaha saxlamasın. Necə ki, Həsən Əl-Basri rahmahullah deyirdi ki, keçmiş, keçmişdə qaldı. Bugünü yaşa, sabahı isə dərd eləmə. Əgər birdən sabaha çıxmasan, bugünlə məşğul olmağa görə peşman olmayacaqsan. O zaman bütün gücünü bugünün işinə yönəld. Bəli, insanın anı yaşaması budur. Sən bugünün işinə yönəlirsən. Keçmişin dərdi ilə həyatını pus etmirsən. Və bu da sənə kömək olur ki, kədərdən, qəmdən, üzüntüdən kənar həqiqi müsəlman həyatı yaşayasan, Allahın qəza və qədərinə razı olan, razılıq olan bir həyat yaşayasan. Əsl müsəlmanın həyatı budur. Həqiqətən də qəlblər Allahın zikri ilə rahatlıq tapar. Ələ bi zikrilləhi tatmainnil qulub. Həqiqətən qəlblər Allahın zikri ilə rahatlıq tapar. Bəli, əgər qəlb rahatlıq üzərindədirsə, o demək öz anını yaşayır. O zaman bizim üzərimizə düşən həqiqi müsəlman həyatı necə olmalıdır onu bilmək. Allah Rasulü sallallahu aleyhi və səlləm də hədislərində buyurub ki, İqtanim xamsən qablə xamsin. Beş şey gəlməmişdən öncə beş şeyin qədrini bil. Ondan biri də qozalıq gəlməmişdən öncə vaxtının qədrini bil. Deyə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurub. Həmsinin başqa məsələlər qeyd edib xəstəlik gəlməmişdən öncə sağlamlığın qədrini bil, ölüm gəlməmişdən öncə həyatının qədrini bil və s. Həmçinin kasıbçılıq gəlməmişdən öncə varlı olmağın qədrini bil. Həmçinin məşğuliyyət gəlməmişdən öncə boş vaxtın qədrini bil. Və müsəlman, əgər diqqət yetirsə, Quran və sünnə bütünlüklə insanın vaxtının dəyərli olmasına və anının qədrini bilməsinə yönəldir. Əgər fikir versək, Allah Teala Quran-ı Kərimdə bir çox ayətlərdə zamanı and içir. Vəl asr, and olsun əsr çağına. Vəl fəcr, and olsun dan yerinin sökülən vaxtına, sabah vaxtına. Və bu hamısı Allah Taalanın zamana and içməsi, zamanın əhəmiyyətini göstərir. Və bizim üçün vaxtın qədrini bilmək üçün bir tövsiyədir, göstərişdir. Ona görə də bir çoxları bizə müxtəlif nəzəriyyələr, müxtəlif düsturlar təqdim eləməyə çalışırlar ki, ey müsəlmanlar, həyatınızı belə yaşayın. Sanki biz həyatımızı necə yaşamaq gərəkdiyini bilmirikmiş kimi. Allah Rasulü sallallahu aleyhi və səlləm, necə Əbu Zər radiyallahu anhunun xəbər verdiyi kimi deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə hər bir elmdən xəbər vermişdi. Hətta göydə uçan quşdan belə xəbər vermişdi. Deməli, bizim qərbdən gələn nəzəriyyələrə, onların təqdim etdiyi həyat tərzinə, onların bizə necə yaşamağımızı bizə öyrədəcəkləri tərzdə nəzəriyyələrə ehtiyacımız yoxdur. Anımızı necə yaşayacağıq, onu biz gözəl bilirik. Müsəlmana həyatını necə yaşayacağını öyrətməyə ehtiyac yoxdur. Allahdan istəyirəm ki, bizi həyatını Allahın sevdiyi və razı qaldığı şəkildə yaşamağa müvəffəq eləsin. Allahdan istəyirəm ki, müsəlmanları mehriban eləsin. Bizi çıxmış və çıxacaq fitnələrdən qorusun, bizlərə faydalı elm nəsib eləsin, günahlarımızı bağışlasın. Allahdan istəyirəm, xalqımızı hidayət eləsin. Hədə və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.